Videonu izlemezden evvel beğenmeyi ve abone olmayı unutmayın. Polşada saxlanılan Qubadlı rayon icra hakimiyyətinin sabiq başçısı Elxan Nuriyevin nədə ittiham olunduğu məlum olub. APA-nın əldə etdiyi xəbərə görə Elxan Nuriyev 5 nəfərin qətlə yetirilməsində, 1 nəfərin qətlinə cəhd etməkdə və vəzifə səlahiyyətlərini aşmaqda ittiham edilir. Polis rəisi Evarist Paşayevi, polis rəisinin sürücüsü Xanlar Nuriyevi, rayon prokuroru Nazim Ağayevi, prokurorluğun müstəntiqi Əyyub Vəliyevi rayon məhkəməsinin hakimi Sərdar Hüseynovu qətlə yetiriblər. Elxan Nuriyev icra başçısı işləyərkən faktiki rəhbərlik etdiyi Qaranquş dəstəsinin üzvləri ilə birgə qətlə yetiriblər. O, həmçinin Qubadlının işğalı dövründə vəzifə səlahiyyətlərini aşaraq icra hakimiyyətinə məxsus sənədləri yandırmaqda təqsirləndirilir. Onu da qeyd edək ki, bu qətlərlə bağlı Qaranquş dəstəsinin bir neçə üzvü vaxtilə saxlanılıb və ömürlük azadlıqdan məhrum ediliblər. O, Polşa Respublikasının ərazisində saxlanılıb. Hazırda Nuriyevin Azərbaycan Respublikasına ekstradisiya edilməsi məqsədi ilə Baş Prokurorluq tərəfindən aidiyyəti qurumlara sorğu göndərilib. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.